uşaqlar ağac dibinə gedir. O bunu gətirdi, lazımsız bir kamera qurdu. Özü üçün saat 3-dən sonra qalonqa, bağını çalıb oynamağa. Amma uşaqlar orada küçələrə gedir. Bu adam məktəbi dirçəltmək üçün yox, məktəbi yıxmaq üçün gəlib. Qapını bağlayıb cəmatı işdə qoyur. Xalxın uşağı, cəmatın uşağı soyuqda qalıb çıldı. Hamımız narazıdır, bilirik, narazıyıq. Burak Stefanın Yeni Gün kəndi orta məktəbidir. Təhsil ocağının kollektivi 4 ildir məktəbə rəhbərlik eləyən Tamella Bayramovadan narazıdır. Mən ona keçən il 200 manatdan pul vermişəm, bu ildə vermirəm, 50 manatdan pul verirəm deyən, bax, məni bu həddə çatdırır. Dərs adına görə, bəli, valideynləri hətta mənim üstümə qaldırır. Valideynlərə zəng elətdirir ki, gəlin, müəllimə haqqında ərizə yazın. Kollektiv olaraq bunun işdən azad olmağını istəyirik. Belə insanların, bu insanın əqli yerində deyilsə də, bunu necə bura direktor təyin ediblər? Oğlumun tam elə müəllim başını qırxdığına görə məktəbdən uşağı uzaqlaşdırdı ki, məsələn, məktəbə gəlməkdən. Uşağın saçı bir buradan, bir buradan, sarı şərəsi qırxmışdı. Mən də getdim polis şöbəsinə şikayət elədim. Çox kobud rəftar eləyir, uşağa əxlaqsız söz deyib. 17 yaşında oğlan uşağına pis-pis əxlaqsız söz deyib ki, sən filan şeyə oxşuyursan. Elə şeyim olar. 3 ay mənim uşağım intihara qədər cəhd elədi ki, mənim uşağım mən tanıdığımdan məktəbə çıxanmıram. Məktəbin bütün psixoloji həyatı, müəllimlərin işgüzar nüfuzu pozulmuşdur. Hər gün bir insidentə rast gəlirik. Xəstəxanaya düşmüşəm. İnfarktdan qabaq olan vəziyyət təyin olundu. Neçə dənə müəllim koridorda göz yaşı töküb, Allah haqqı, bir insan kimi olmağa pis təsir eləyir ki, ali təhsil müəllimələr, texniki işçilər nəyə görə təhqir olunduqlarına görə göz yaşı töksünlər. Biz şagirdlərin qarşısında daha doğrusu utanırıq ki, uşaqlar bizə deyir ki, ay müəllimə, bura diskotekadır mı? Mahnının da bir qoyma vaxtı var, bir müddəti var. Nə bilim, dərs vaxtı da qoyur, dərsdən kənar məşğələlər, fakültetivlər keçilən zamanda qoyulur. Bütün dəhliz boyu müəllimlər otağında, öz otağında, hamısında. Buna ehtiyac var idi mi? Pasteyr ağlatır da məni, təhqir eləyir. Dedim, mənim yoldaşım yox, elə qardaşım yox, elə oğlum yox dandı. Bir dul qadınam da hər söz deyə bilərsən bana. Xadiməyəm, bizi qardaşından hədəliyir. Siz oxumuyursunuz. Mən də qayıtdım, dedim ki, müəllimə, oxumaq deyək, əsas adamda gərək adamlıq ola. Səslənən fikirlərlə bağlı direktorun da mövqeyini öyrənməyə çalışsaq da, Tamella Bayramovanın münasibəti belə oldu. Elm və Təhsil Nazirliyinin Qazax Tovuz Regional Təhsil İdarəsindən isə bildirildi ki, Ağstafa rayon Yeni Gün kənd Elçi Mustafayev adına tam orta məktəbdə baş vermiş hadisə ilə bağlı məlumatlıyıq. Məsələnin araşdırılması davam edir. Yekun qərar əldə edildikdən sonra ictimaiyyətdə məlumat veriləcək.